Sırf Texnofest ilə Regional İnkişaf İctimai Birliyinin könüllülərinin əməkdaşı. Möhtəşəm. Sırf bu könüllülərin əməkdaşlığı var. Gələn qonaqlar onlar qarşılayırlar, yönləndirirlər. Hara lazımdır, nə lazımdır, hansı məlumat lazımdır hər birini göstərirlər. Elə istəyərdim, onların özləri danışsın. 270 könüllü burada əziyyət çəkir. Onların əziyyəti danılmazdır. Hər vaxtınız xeyir. Adınız, soyadınız? Səməliyeva. Ümumiyyətlə, nə iş görürsünüz? Biz artıq bir aydan çoxdur ki, biz bu işlə məşğuluq. Yəni, burada bir RIP könüllüsü olaraq iştirak etmək həqiqətən bizim üçün çox vacibdir və çox sevindirici haldır. Özümlə qürur duyuram, öz qrupumla, komandamla. Yeri gəldiyinizdə biz burada nə iş görürük? Biz burada elə ilk biz girdikdə Texnofest ərazisinə, bizi hər kəs elə RIP könüllüləri qarşılayır. Biz burada simulatorlardan istifadəçi üçün insanları qarşılayırıq, onlara kömək edirik. Hətta burada yarışmalar keçirilir. Orada da bizim RIP könüllərimiz yarışmalçılara nə ehtiyacları var, istiqamətləndirmə kimi kömək edirlər. Və burada bir çox iş var ki, biz bunları yerinə yetirməyə çalışırıq. Yorulmayasınız. İnsanlar çox gələndə, axşam saatlarında. Ümumiyyətlə, yorulursunuz. Əslində, bizim iş saatlarımız 6-ya qədərdir. Həmin vaxta düşmür. Bəli, həmin vaxta düşmür. Yəni, 6-dan 8-ədir konsert vaxtı. Biz, yəni, istəyən könüllülər 8-ə qədər qalır, konsert bitənə qədər qalır. Amma əsasən, 6-ya qədərdir. Ümumiyyətlə, nə iş görürsünüz burada gələndə? Hansı çətinliklə üzləşirsiniz? Hansı çətinliklə? Məsəl üçün, hava çox isti olur. Bu biraz yorucu haldır. Amma belə çox yorulmuruq. Amma Texnofestə görə dəyər. Bəli, dəyər. Əlbəttə dəyər. Amma yəni burada insanlara kömək edə bilmək, onlara hansısa bir köməyimizin dəyməsi, Texnofestdə özümüzün iştirakı, yəni bir könüllü kimi bizim üçün çox xoşdur. Təşəkkür edirəm. Uğurlar arzulayırıq.